Ümumiyyətlə, yola saldığımız il bir çox hadisələrlə, unudulmayacaq hadisələrlə yadda qaldı. Amma onu da unutmayaq ki, bugün 31 dekabrdır və Dünya Azərbaycanlarının həmrəyliyi günüdür. Və ümumiyyətlə, Tofiq, düşünürəm ki, həmrəylik haqqında danışmağa tam haqqımız çatır. Çünki biz vətən müharibəsi dövründə də xalqımızın birliyini gördük. Məhz daha sonra post-münaqişə dövründə də məhz xalqımızın birliyini böyüdən kiçiyə hər kəsin bir nöqtəyə vurduğunu gördük. Tamamilə doğrudur və onu vurgulayayım ki, bugün dünyanın müxtəlif güşələrində, ölkələrində bizi izləyən azərbaycanlılar var. Adətən, bəzən müəyyən tədbirlərdə həmin soydaşlarımızı görəndə vurguluyorlar bizə ki, sizə baxırıq, məsələn, Rusiyada, Türkiyədə, Avropada, hətta Hollandiyada, Belçikada burada müəyyən tədbirlərdə görmüşəm, bizi izləyən soydaşlarımız, bəlkə də bax, hal-hazırda bizə indi baxırlar. Sizi bayram münasibəti ilə təbrik edirik və nə yaxşı ki, varsınız və Azərbaycanımızı dünyanın müxtəlif yerlərində təmsil edirsiniz, adımızı ucalara qaldırırsınız və bugün həm də sizin bayramınızdır. Görək, bax elə dünyanın müxtəlif yerlərində yaşayan azərbaycanlılar bugün ilin yekunları barəsində nə düşünür və onların arzuları, istəkləri nələrdən ibarət? Artıq 2021-ci ili yola salmaq üçün saatlar sayırıq. Bu il kimlərin yaddaşında xoş, kimlər üçünsə pis xatirələrlə yadda qaldı. Lakin 2021-i necə xatırlamağından asılı olmayaraq, bu bayramı bütün dünya azərbaycanlıları böyük coşqu ilə qeyd edirlər. Onlar üçün məsafələr rol oynamır, həm vətənlərini unutmur, daim bizlərin yanında olduqlarını hiss etdirirlər. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəlik günü və yeni il münasibəti ilə odlar yurdu Azərbaycanımızı və müdrik xalqımızı ürəkdən təbrik edirik. Əziz həmvətənlər, sizi Dünya Azərbaycanlılarının həmrəlik günü və qarşıdan gələn yeni il münasibəti ilə təbrik edirəm. Yeni ilin xalqımıza firavanlıq, əminamanlıq və xoş günlər gətirməyini diləyirəm. Üzünüzdən gülüş, qəlbinizdən xoşbəxtlik və sağlamlığınız əksik olmasın. Yeni iliniz mübarək. Bütün azərbaycanlıları qazandığımız qələbəmizlə və həmrəlik günü münasibəti ilə təbrik edirəm. Bu çətin zamanda biz bir şey anladıq, güc birlikdədir. Yaşasın Azərbaycan, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Əziz həmvətənlərimizin 31 dekabr Dünya Azərbaycanlıların həmrəlik günü münasibəti ilə ən içtən dilərimlə təbrik edirəm. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü milli birlik və həmrəylik ənənəsinə çevrilib. Bugün fəxrlə deyə bilərik ki, həmvətənlərimizin yaşadığı 70-dən çox ölkədə bu bayram yüksək səviyyədə qeyd edilərək 50 milyondan çox azərbaycanlını tək bayraq altında birləşdirir. Əziz xalqım, doğma Azərbaycan, sizi Fransadan salamlayırım. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik günü. Və 1 yanvar yeni il münasibəti ilə hər birinizi səmimi qəlbdən təbrik edirik. Bütün dünya Azərbaycanlılarının həmrəlik günü münasibəti ilə təbrik edirəm. Bu bütün uğurlar Azərbaycan xalqı olsun. Biz Azərbaycandan kənarda yaşamağımıza baxmayaraq həmişə Azərbaycanlı. Əziz həmvətənlər, sizləri Estoniyadan Dünya Azərbaycanlıların həmrəylik günü və qarşıdan gələn yeni il münasibəti ilə səmimi qəlbdən təbrik edir. Hər zaman həmrəy olmağı arzu edirəm. Bütün Azərbaycanı Dünya Azərbaycanlıları Həmrəylik Bayramı münasibəti ilə və Yeni İl münasibəti ilə səmimi qəlbdən təbrik edir. Azərbaycanıma gələcəkdə uğurlar və bütün istədiyimiz, arzuladığımız işlərin həyata keçməsini arzulayıram. Azərbaycanım həmişə çiçəklənsin, böyüsün, inkişaf eləsin və həmişə irəli doğru geçsin. Mən Niderlandda yaşayan, Belçikada yaşayan azərbaycanlılar adından dünyada yaşayan bütün soydaşlarımızı həmrəlik günü münasibəti ilə və yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Hollandiyadan bütün xalqımıza qucaq dolusu salamlar göndərirəm. Bugün Qarabağlı azərbaycanlı olmaq biz xaricdə yaşayan azərbaycanlılar üçün xüsusi bir şərəfdir. Təbriklərə Almaniyadan qoşuluram. Xalqımızı Dünya Azərbaycanlılarının həmrəylik günü və qarşıdan gələn yeni il münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Xaricdə yaşayan azərbaycanlılar böyük bir güc olmaqla Azərbaycan həqiqətlərini dünyaya çatdırılmasında, yaşadıkları dövlətlərdə ölkəmizin yüksək səviyyədə tanınmasında əhəmiyyətli rol oynayırlar. Biz də Azərbaycan televiziyası olaraq dünya azərbaycanlılarını təbrik edir, onlara dünyanın istənilən nöqtəsində uğurlu il arzuluyuruq. Aysim Anastanova, Teleseher.